Ölkə və dünya gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. ARB xəbərin bugünə olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Heyvandarlıq və quşçuluq təsərrüfatlarında istifadə edilən yem və yem məhsulları əlavə dəyər vergisindən azad olundu. Əlavə dəyər vergisini aradan qaldırması müvəqqəti olaraq 3 illik. Bu bazarda yem məhsullarının maya dəyərini aşağı dartan faktordur. Gömrükdə gələn günü 18%-in azad edəsindən. Qərarın onsuz da baha olan qiymətlərə təsirini araşdırmışıq. Azərbaycana meymun çiçəyini aşkarlayan testlərin gətiriləcəyi tarix açıqlandı. Testlər xüsusi təhlükəli infeksiya nəzarət mərkəzinə təhvil veriləcək. Son günlər artan yoluxma sayının pandemiyaya təsiri. Ümid varam ki, payız aylarını sıçrayışsız keçsək. Yollarda təhlükəsiz hərəkət üçün çəkilən xəstələrin başımıza gətirdikləri. Keçidin üzərində mən vura bilərdim maşını. Bu vəziyyət hiç görünmür. Orada peşəxodu var ya, yoxsa yoxdur. Bu da əlbəttə sürücülərdə çaşqınlıq yaradır. Bu vəziyyətə gətirib çıxaran səbəb. Keyfiyyətli boyalardan istifadə olunmalıdır. Cavabdeh qurumun bundan sonra 7 milyon manat xərcləyəcəyi yol xətlərinin keyfiyyətindən danışacağıq. Diqqətiniz bizdə olsun, indi daha ətraflı olacaq. Prezident İlham Əliyev Daxil İşlər Nazirliyinin bir qrup əməkdaşının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən 25 nazirlik əməkdaşı cinayətkarlıqla mübarizəyə qanunçuluğun və hüquq qaydasının möhkəmləndirməsi, xüsusi karantin rejiminin tələblərinə riayət olunmasına nəzarət edilməsi, işğaldan azad olunan ərazilərdə ictimai asayişin və təhlükəsizliyin təmin edilməsi ilə bağlı xidməti vəzifələrini yerinə yetirməkdə fərqləndiklərinə görə təltif olunub. Nazirliyin əməkdaşları 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, vətən uğrunda və igidliyə görə medalları ilə mükafatlandırılıb. Prezidentin digər sərəncamı ilə Nazirliyin 4 zabitinə polis general-mayoru ali xüsusi rütbəsi verilib. Quru qoşunların əməliyyat bölmələrində təlim məşqləri keçirilir. Müdafiə Nazirliyinin məlumatına görə praktiki məşqlərdə komandolar maneələri yüksək peşəkarlıqla dəf edərək kəşfiyyat cığırının açılması və şərti düşmənin məhv edilməsi tapşırıqlarını yerinə yetirirlər. Komandoların fərdi bacarıqlarının eləcə də atəş və taktiki hazırlığının daha da yüksəldilməsi məqsədi ilə keçirilən təlimlərdə qarşıya qoyulan tapşırıqlar uğurla icra edilir. Azərbaycanda çağırışçıların müddətli həqiqi hərbi xidmətə yola salınmasına başlanılıb. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin məlumatına görə artıq müəyyən edilən qrafik əsasında xidmət yerlərinə göndərişlərə start verilib. Çağırışçıların müddətli həqiqi hərbi xidmətə yola salınması iyulun 30-una kimi davam edəcək. Türkiyə və Ermənistan üçüncü ölkələrin vətəndaşları üçün quru sərhədlərini açır. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin Türkiyə və Ermənistan arasında normallaşma prosesi üzrə xüsusi nümayəndələrin səfir Serdar Kılıç və Ermənistan parlamentinin sədr müavini Ruben Rubinyan arasında Viyanada keçirilən dördüncü görüşünə dair bəyanatında deyilir. Bildirilir ki, tərəflər bununla bağlı lazımi prosesin başlanmasına qərar veriblər. Bundan başqa, Türkiyə ilə Ermənistan arasında birbaşa hava ilə yük ticarətinin mümkün qədər tez başlaması barədə razılığa gəlinib. Həmçinin iki ölkə arasında tam normallaşmaya nail olmaq üçün atıla biləcək digər mümkün konkret addımlar müzakirə edilib. Tərəflər normallaşma prosesinin ilkin şərti olmadan davam etdirilməsi ilə bağlı razılıqlarını bir daha vurgulayıblar. Azərbaycana meymun çiçəyini aşkarlayan testlərin gətiriləcəyi tarix açıqlandı. Testlər xüsusi təhlükəli infeksiya nəzarət mərkəzinə təhvil veriləcək. Son günlər artan yoluxma sayının pandemiyaya təsiri. Ümid varam ki, payız aylarını sıçrayışsız keçsək. Müzik
Türkiyənin Artvin bölgəsində baş verən sürüşmə nəticəsində dünyasını dəyişən Azərbaycanlı sürücü 38 yaşlı Şahlar Kərimovun nəşi 3 gündən sonra ailəsinə təhvil veriləcək. Bu barədə ARB xəbərə mərhumun yaxınları məlumat verib. Əslən Göranboyun Bəşirli kəndindən olan Kərimov ailəlidir və 3 övladı var. Qeyd edək ki, hadisə zamanı Artvinin Kəmalpaşa rayonunda qaya parçaları və torpaq dağdan sürüşərək magistral yola tökülüb. Bu zaman ərazidə dayanan bir neçə ağır tutumlu nəqliyyat vasitəsi torpaq kütləsinin altında qalıb. Hadisə zamanı daha iki ölkənin sürücüsü də xəsarət alıb. Hazırda həmin şəxsin nəşi ərazidən götürülüb və aidiyyatı üzrə prosedurlara uyğun olaraq işlər görülür. Mərhum sürücünün nəşinin ölkəyə gətirilməsi istiqamətində artıq Azərbaycan hökuməti eyni zamanda səfirlik və konsulluq səviyyəsində işlərə başlanılıb. Abad olaraq biz də tərəfdaş təşkilatlarla bu istiqamətdə iş birliyimizi, fəaliyyətimizi davam etdiririk. Yaxın günlərdə mərhumun nəşinin ölkəyə gətirilməsi istiqamətində işlərə başlanacaq. Yəqin ki, bir neçə günə artıq biz bu prosesləri yekunlaşdıracağıq. Bu ilin yanvar-mart aylarında icbari tibbi sığorta üzrə vətəndaşlara 15 milyondan çox tibbi xidmət göstərilib. Bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev deyib. Sədr həmçinin bildirib ki, tibbi sığortanın ana sənədi olan xidmətlər zərfi ildən ilə genişlənir və bu da yeni imkanlar yaradır. Elə yaxın vaxtlarda zərfin genişləndirilməsi nəzərdə tutulur. Bizim gələcək planlarımızda dərman təminatının da xidmətlər zərfinə salınması planlaşdırılır və dərman təminatı salındıqda artıq apteklar, aptek şəbəkələrinin də məhz bizimlə müqavilə bağlayaraq bu prosesə cəlb olunması nəzərdə tutulubdur. Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi Meymun Çiçəyi xəstəliyinin diaqnostika və müalicəsi üzrə kliniki protokol hazırlayıb. Nazirliyin Elmi Tibbi Şurasının müvafiq qərarı ilə təsdiqlənən protokol ilkin səhiyyə xidmətində çalışan terapevtlər, pediatrlar, ailə həkimləri, təcili tibbi yardım həkimləri, həmçinin yolxucu və dəri zöhrəvi xəstəliklər üzrə mütəxəssislər üçün nəzərdə tutulub. Protokolda deyilir ki, xəstəliyi ağır keçirən və ağırlaşma riski yüksək olan pasientlər stasionar şəraitdə müalicə olunmalıdırlar. Əksər xəstələrdə meymun çiçəyi yüngül formada keçdiyi üçün simptomik müalicə kifayət edir. Lakin xəstəliyi ağır keçirən və ağırlaşma riski yüksək olanlar üçün antiviral müalicənin başlanılması məqsədə uyğundur. Xəstəliyin müalicə müddəti 14 gündür. Bəli, təhlükə artıq yaxınlıqdadır. Ötən gündə Türkiyədə meymun çiçəyinə yoluxma faktı qeydə alındı. Elə dünən də Səhiyyə Nazirliyi açıqlama vermişdi. Bugün də Nazirin özü yeni açıqlamalar verdi və qeyd elədi ki, Azərbaycanın sərhəd keçid məntəqələrində meymun çiçəyi virusu ilə əlaqəli hər hansı spesifik tədbirlərin görülməsi nəzərdə tutulmur. Teymur Musayev həmçinin qeyd elədi ki, Dünya Səhiyyə Təşkilatının qərar və tövsiyələrinə əsasən ölkədə epidemioloji nəzarət tədbirləri görülür. Nazir həmçinin bildirib ki, meymun çiçəyi virusuna qarşı hazırda peyvəndə ehtiyac duyulmur. Azərbaycan Dünya Səhiyyə Təşkilatına meymun çiçəyi virusunu aşkarlayan testlərin ölkəyə gətirilməsi üçün ilk müraciət edən dövlətlərdəndir. Artıq həmin testlər qurumun Azərbaycandakı nümayəndəliyinin rəhbərinə rəsmi şəkildə təhvil verilib. Testlər Azərbaycana yaxın 2-3 gün ərzində gətiriləcək. Azərbaycanda hal-hazırda belə şübhəli hallar yoxdur deyə ona ehtiyac duyulmayıb. Amma həmən gətirilən testlər xüsusi təhlükəli infeksiya Nəzarət mərkəzinə təhvil veriləcək və ölkəmizdə həmin laboratoriyada yoxlamadan keçiriləcək. Koronavirusla bağlı risk qrupuna daxil olan şəxslərin 90%-ə qədər artıq peyvənd vurdurub, həmin şəxslər booster dozanı da qəbul ediblər. Ümumi əhalinin peyvəndlənmə statistikası təxminən 74%-dir. Bu da çox müsbət bir rəqəmdir, o baxımdan ki, bizə kollektiv immunitetin artıq tam formalaşmasından danışmağa imkan verir. Ümumiyyə Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən biz payız ayı üçün lazımı tədbirləri görüb və ikinci səviyyəli adlanan hazırlıq səviyyəsini özümüzü çatdırmalıyıq.
o istiqamətdə lazımı bütün addımlar görülür və ümid varam ki, payız aylarını sıçrayışsız keçsək, ümid varam ki, biz pandemiyanın sonu barədə nəsə danışa bilərik. Hələ ki, tezdir. Teymur Musayev həmçinin bildirdi ki, yay mövsümü olduğundan insanlar daha çox kütləvi tədbirlərə üst tutur. Bu səbəbdən koronavirusa yoluxma saylarında nisbətən artım qeydə alınır. Ümumilikdə ölkədə epidemioloji vəziyyət sabitdir. Ağırlaşmalar demək olar ki, yoxdur. Hospitalizasiya olunanların sayı çox azdır. Son zamanlar uşaqlar arasında yayılan virustan da danışan Səhiyyə Nazirinin sözlərinə görə bu xəstəlik mövsümü xarakterlidir. Nərgiz Elmanqızı, Şama İsmailov, ARB Xəbər. Yollarda təhlükəsiz hərəkət üçün çəkinən xətlərin başımıza gətirdikləri. Keçidin üzərində mən vura bilərdim maşını. Nə vəbşim hiç görünmür. Orada peşəqodu var ya, qısam yox. Bu da əlbəttə sürücülərdə çaşqınlıq yaradır. Bu vəziyyətə gətirib çıxaran səbəb. Keyfiyyətli boyalardan istifadə olunmalıdır. Cavabdeh qurumun bundan sonra 7 milyon manat xərcləyəcəyi yol xətlərinin keyfiyyətindən danışacağıq. Davam edirik və hələlik növbədə hadisələr olacaq. Xaçmazda 23 yaşlı gənc dənizdə batıb, hadisə rayonun dənizin Niyazoba kəndindən keçən hissəsində baş verib. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu hazırda Famil Aydəmirovun axtarışlarını davam etdirir. Xaçmazda həm də ağır yol qəzası baş verib. Gəndob yalama yolunun rayonun Mürşidoba kəndindən keçən hissəsində Volvo və Vaz markalı avtomobillər toqquşub. Nəticədə ağır xəsarətlər alan minik avtomobilin sürücüsü Erkin Bahadırov xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Yük avtomobilinin sürücüsü 44 yaşlı Murad Sultanov müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına çatdırılıb, faktla bağlı araşdırma aparılır. Paytaxtda da son sutka ərzində müxtəlif qəzalar baş verib. 3 fərqli ünvanda demək belə qəzalar qeydə alınıb. Düzdür, həyatını itirənlər yoxdur, amma xəsarət alanlar var. İlk qəza Nərimanov rayonu Ziya Binyadov prospektində qeydə alınıb. Üzü 20 yanvar dairəsi istiqamətində hərəkətdə olan Hyundai markalı mini avtomobili qəfil idarəetmədən çıxaraq yol kənarındakı dəmir ara kəsmələrə çırpılıb. Amma bu toqquşma nəqliyyat vasitəsini dayandırmayıb. Avtomobil daha sonra hərəkətdə olan 2 mini maşına dəyib. Nəticədə 3 nəfər xəsarət alıb. Sadəcə bu təkəri barcura dəyib, orada dəyib o birisi maşına, mənim qabağımdakı maşına. Daha sonra da mənə dəyib. Daha bir zəncirvari qəza Binəqədi rayonunda Şövkət Məmmədova küçəsində baş verib. Hərəkətdə olan Hyundai markalı mini maşını Mercedesə çırpılıb. Sonuncu maşın isə 3 avtomobilə dəyib. Hadisəyə səbəb olan Hyundai-nin sürücüsü ərazidən qaçıb. Bakı-Qazax magistralının Qaradağ rayonunun Lökbatan qəsəbəsi ərazisindən keçən hissəsində hərəkətdə olan Nissan markalı mini maşını isə Kamazdan toqquşub. Nəticədə nəqliyyat vasitəsindəki yük yola dağılıb. Özü isə mini avtomobilinin üzərinə aşıb. Hadisə zamanı Nissanın sürücüsü yüngül xəsarətlər alıb. Öz yolumla hərəkət edən zaman sağda bu Nissan markalı maşın, onu da gördüm, tormuzun səsi gəldi qardaş. 2 dəfə məni vurdu, ilişdi, sonra məni çıxartdı yolda. Düşən zamanda dedi ki, yəni fikirli olmuşam, gözümdə zəifdir, ona görə girdi. Faktlarla bağlı araşdırma aparılır. Gündüz Vaqifoğlu, ARB Xəbər. Araşdırmalarla bəzən məlum olur ki, paytaxtdakı əksər qəzaların səbəbi yollara çəkilən keyfiyyətsiz xətlərdir. Keyfiyyətsiz ona görə deyirik ki, bugün çəkilən xət heç bir həftə çəkmir ki, pozulur. Buna həm də sürücü və sərnişinlər təsdiqləyirlər. Hələ bugün xəbər yayıldı ki, paytaxt yollarında təkcə xətlərin rənglənməsi işləri üçün 7 milyon manatdan çox vəsait xərclənəcək. Bakı Nəqliyyat Agentliyi bunun üçün tender elan edib və artıq qalib də məlumdur. 7 milyon manat, bəli, kifayət qədər böyük rəqəmdir. Əməkdaşlarımız yol xətlərinin
keyfiyyətsiz olma səbəblərini araşdırıblar. Diagnostika mərkəzinin əsas giriş qapısının qarşı yola keçmək üçün piyadalar üçün bu cür zolaq çəkilib. Lakin biz o zolağı görə bilmirik. Və əlbəttə ki, bu pozulmuş xətlər də həm sürücülər üçün, həm də piyadalar üçün təhlükəli vəziyyət yaradır. Çox sürücülə görmür. Keçidin üzərində mən vura bilərdim maşını. Yəni dəfələrlə belə hadisə baş verir. Bir balaca yerdə kraska qalıb, ona baxıb yol veririk. Gecə olanda babşım hiç görünmür. Orada peşəxodu var ya, yoxsa yoxdur. Olduğumuz bu yolda avtonəqliyyat vasitələri həm düzünə, həm də sağa doğru hərəkət edə bilərlər. Lakin onların sağa çıxışını təmin edən hər hansı bir işarə yoxdur. Yolda sadəcə olaraq biz belə bir ox işarəsi görürük. O da demək olar ki, tamamilə pozulub. Bu da əlbəttə sürücülərdə çaşqınlıq yaradır və qəza hallarının çoxalmasına səbəb olur. O tərəf gələn bilinmir ki, sola gəlir, sağa gedir. O xətt daimə olmalıdır. Çox vaxt orada naviqasiyadan biz istifadə edib dönürük. Ya o göstərir ki, amma heç bir nişan yox deyirdi. Elə işarədən göründüyü kimi bura avtobus dayanacağı üçün nəzərdə tutulub. Lakin onu bəlli edən sarı xətlər isə ümumiyyətlə pozulub və görünmür. Və bu sizə göstərə biləcəyimiz bu cür dayanacaqlardan sadəcə biridir. Bəli, bu xətlərin də çəkilməsi üçün pul ayrılıb, amma nəticə göz qabağındadır. Ekspertlər deyir ki, yol xətlənməsinin normativ tələbləri var. Bu tələbə görə çəkilən xətlər ən az bir il ərzində pozulmamalıdır. Əgər pozulursa, bunun birinci səbəbi istifadə edilən boyanın keyfiyyətsiz olmasıdır. Yol xətlərinin rənglənməsində istifadə edilən boyalar ilk növbədə məşəddə istifadə olunan boyalardan kimyəvi tərkibinə görə tamamilə fərqlənməlidir, deyirlər. Onların tərkibinə fosfor vurulur və yaxud da şüşə qırıntılarının elementləri orada əks olunur. Avtomobilin işığı düşəndə o işığı əks elətdirmək üçün bu materiallardan istifadə olunur. Keyfiyyətsiz boyalarla belə deyək də küçələri zənginləşdirirlər. Keyfiyyətli boyalardan istifadə olunmalıdır ki, bu boyalar 3 aydan bir silinməməlidir. Bəs rənglənmədə istifadə edilən boyaların keyfiyyətinə nəzarət necə aparılır? Sualımızı bir də yolların xətlənməsi işinə məsul qurum Bakı Nəqliyyat Agentliyinə ünvanladıq. Amma qurumdan məsələyə münasibət bildirilmədi. Yalnız o qeyd olundu ki, nişanlanma xətlərinin yenilənməsi, eləcə də yenilərinin təşkil olunması işləri davamlı aparılır. Nurani İbrahimli, Vasif Miradəmoğlu, ARB Xəbər. Heyvandarlıq və quşçuluq təsərrüfatlarında istifadə edilən yem və yem məhsulları əlavə dəyər vergisindən azad olundu. Əlavə dəyər vergisini aradan qaldırması müvəqqəti olaraq 3 illik. Bu bazarda yem məhsullarının maya dəyərini aşağı dartan faktordur. Gömrükdə gələn günü 18%-in azad edəsindən. Qərarın onsuz da baha olan qiymətlərə təsirini araşdırmışıq. Yunanistan Türkiyənin hava məkanını pozmağa davam edərsə, Ankara lazım olan addımları atacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan NATO samitindən sonra türkəli jurnalistlərin suallarını cavablandırarkən bildirib. Türkiyə lideri Yunanistanın Egey dənizindəki adaları silahlandırmasından, eyni zamanda İsveçin Türkiyəyə göndərdiyi terrorçulardan danışıb. İsveç hazırda 3-4 terrorçunu Türkiyəyə göndərsə də bu yetərli deyil. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Madriddə keçirilən NATO samitindən sonra türkiyəli jurnalistlərin suallarını cavablandırarkən belə deyib. Türkiyə dövlət başçısı 34 terrorçunun göndərilməli olduğunu, həmçinin prosesin Xarici İşlər Nazirliyi və Milli Kəşfiyyat Təşkilatının nəzarəti altında davam elədiyini vurğulayıb. Daha öncə onlar 60 teröristin iadesi konusunda bazı müzakerelerde idiler. Şimdi ise bunu 73'e çıkardılar bu müzakereler esnasında. Bakalım bu verdikleri sözü yerine getirecekler mi? Biz de takipçisi olacağız. Eğer verilen söz yerine gelmezse o zaman sözleşmede ne varsa onun gereğini yerine getiririz. Yunanistanla əlaqələrdən danışan Türkiyə lideri samitdə NATO ölkələrinin Türkiyə ilə Yunanistan münasibətlərində vasitəçilik təklif elədiyini deyib. Rəcəb Tayyib Ərdoğan cavab olaraq bildirib ki, Türkiyənin hələlik buna ayıracaq vaxtı yoxdur. Dövlət başçısı Yunanistanın Egey dənizindəki adaları silahlandırması məsələsinə də toxunub. Adalar, adacıqlar buralara qalxıb silahlandırmaya gitməsi Lozan və Paris anlaşmalarına tərsdir. Bu anlaşmaları da bir okusunlar. Buna görə də
adımlarını atsınlar. 147 kez hava sahamızı ihlal eden Yunanistan bunun hesabını vermek durumundadır. Onun için de 147 kez hava sahamızı ihlal edeceksin. Buna karşı Türkiye'nin hava kuvvetleri de gerekli olan cevabı verdiği zaman rahatsız olacaksın. Böyle bir şey yok. Türkiyənin antiterror əməliyyatlarından da danışan Rəcəb Tayyib Ərdoğan İraq və Suriyanın şimalındakı əməliyyatların davam elədiyini deyib. Onun sözlərinə görə həyata keçirilən tədbirlərlə yanaşı Türkiyə yeni antiterror əməliyyatına başlaya bilər. Rusiya Ukraynanın şəhərlərinə hücumları davam etdirir. Strateji əhəmiyyətli obyekt və əraziləri ələ keçirməklə yanaşı Rusiya qüvvələri mülki infrastruktura da zərbə vurub. Odessaya atılan zərbələr çox sayda insanın tələfatına səbəb olub. Rusiyalı rəsmilər isə sivillərə hücum etmədiklərini iddia edirlər. Rusiya Silahlı Qüvvələri Lisiçansk şəhərində hücumlarını davam etdirir. Şəhərdə yerləşən neft emalı zavodu artıq rusların nəzarətinə keçib. Müdafiə Nazirliyinin sözçüsü İqor Konashenkov bu barədə məlumat verib. Onun sözlərinə görə qüvvələr şəhərə doğru irəliləməyə davam edir. Rusiya Silahlı Qüvvələri Lisiçansk bölgəsində uğurlu hücumlarını davam etdirir. Son 3 gün ərzində Lisiçansk neft emalı zavodu, Matroskaya kömür mədəni, jelatin fabriki və Topolivka qəsəbəsi ələ keçirilib. Müttəfiq qüvvələr artıq Lisiçanskın özünə yaxınlaşıb. Bu ərazidə Ukrayna ordusu böyük itkilər verir. Rusiya Silahlı Qüvvələri Ukraynanın liman şəhəri Odessada da hücumlarını davam etdirir. Lisiçanskdan fərqli olaraq burada onların hədəfi yaşayış binaları olub. Raket zərbələri 9 mərtəbəli binanın bir hissəsini tamamilə çökdürüb. Ukrayna Prezident Apartının rəhbərinin müavini Kiril Timoşenkonun sözlərinə görə hücum nəticəsində ikisi uşaq olmaqla azı 19 nəfər həlak olub, 30 nəfər xəsarət alıb. Yaxınlıqda yerləşən 14 mərtəbəli binaya da xeyli ziyan dəyib. Biz zərbə səsləri eşitdik. Yaxınlıqda yaşayırdıq. Hadisə yerinə gəldik. Fövqəladə hallar xidmətinin işçiləri və yerli sakinlərlə birlikdə vəziyyəti qiymətləndirdik və sağ qalanlara kömək etdik. Təəssüf ki, ölənlər də var. Rusiya prezidentinin köməkçisi Dmitri Peskov Odessaya hücumla bağlı xəbərləri təkzib edib. Bildirib ki, onlar mülki əhali və ya mülki infrastrukturu hədəfə almayıblar. Peskovun sözlərinə görə Rusiya qüvvələri Ukraynada yalnız silah-sursat anbarları, hərbi texnikaların təmir olunduğu obyektləri, muzluların cəmləşdiyi və təlim keçdiyi yerləri, o cümlədən muzlu döyüşçülərə hədəf alırlar. Rusiya-Ukrayna müharibəsi dünyadakı düzəni əməlli başlı dəyişdi. Müharibə səbəbindən Azərbaycanda son günlərdə ət məhsullarının xüsusilə də toyuğun qiyməti artıb. Nəzərə alsaq ki, Azərbaycan bu ölkələrdən quş yemi və digər bu kimi məhsulların əsas idxalçısından biridir. Bu səbəbdən yerli bazarda ət və toyuq məhsullarının bahalaşması gözlənilən idi. Qiymət artımını qarşısını almaq üçün heyvandarlıq və quşçuluq təsərrüfatlarında istifadə edilən yem və yem məhsulları satış zamanı əlavə dəyər vergisindən azad olunub. Toyuq əti son vaxtlar bahalaşıb, 4.75 manat. Bəli, bahalaşıb, sərf eləmir. Toyuqdur 6 manat, 6.50-yə qalxıb. Onlar ət məhsullarında qalxıb. Yaxşı olarmı toyuğun ətin qiyməti bir qədər ucuzlaşsa? Təbii ki, hamının imkanı olar, hamalar. Satıcılar da bazarlarda toyuq və digər yarım fabrikatların bahalaşdığını deyirlər. Qiymət artımının səbəbini isə quşçuluq fabriklərindən məhsulun əvvəlkindən daha baha almalarında görürlər. Son vaxtlar qiymət artımı var idi. Bu, bilirsiniz ki, dünyada gedən bu bahalaşma ilə barədə həmçinin toyuğa da təsir elədi bu qiymət artımı. Toyuğa da, doğramalarda da hamısı. Ciyər, toyuq, fili, hamısına təsir eləyib qiymət. Biz də ucuz alsaq, ucuz satarıq, həm satışımız çoxalar. Neçə idi toyuq ətinin kilosu? Toyuqlarımız 4 manat 70 qəpikdən başlayır, 4 manat 80 qəpikdə də var. Alıcı necədir, varmı? Normal. Yem üçün ayrılan vəsait toyuq və toyuq məhsullarının ərsəyə gəlməsi üçün çəkilən xərcin təxminən 70%-ni əhatə edir. Təbii ki, heyvandarlıq və quşçuluq təsərrüfatları üçün lazım olan qida məhsullarının satışının əlavə dəyər vergisindən azad olunması qiymətləri müəyyən qədər stabilləşdirəcək. Lakin sahibkarlar hesab edirlər ki, bahalaşmanın qarşısının alınması üçün yem məhsullarının idxalı zamanı müəyyən güzəştlərə ehtiyac var. Hazırda xüsusi siyahıya daxil edilən yem və yem əlavələrinin yalnız satışı əlavə dəyər vergisindən azad olunur. Hal-hazırda vəziyyətlə əlaqədar olaraq ixal biraz çətinləşib. Ukraynadan, Rusiyadan gəlin qarğıdalıda buğda da problemlər yaranıb. Hal-hazırda yerli fermerlərdən buğdanın qarğıdalını alırıq. Onlardan yəni yararlanırıq.
qüsurlu təsərrüfatla məşğul olan sahibkarların gətirdikləri malları ithalda gömrükdə gələn günü 18% azad edəsinlər. Bu daha yaxşı olacaq. Birbaşa özümüzə təsir eləyir o. Biz yani indiki halda ekspertlər hesab edirlər ki, hər bir halda yem məhsullarının satışının əlavə dəyər vergisindən azad olunması bazarda qiymətlərə müəyyən qədər təsir edəcək. Əlavə dəyər vergisini aradan qaldırması müvəqqəti olaraq 3 illik bu bazarda yem məhsullarının maya dəyərini aşağı dartan faktordur və bu da qiymətlərə təsir göstərəcək. Burada çoxlu suallar yaranır ki, tutaq ki, qiymətlər dərhal aşağı mı düşəcək, dərhal düzləşəcək mi? Bu tədbirlərin bazara təsir göstərməsi üçün bir neçə ay zaman lazımdır. Yəni bilirik ki, bu qiymət aşağı düşən kimi dərhal son məhsula təsir eləmir. Yəni indiki hal-hazırda bazara verilən məhsullar bir neçə ay bundan əvvəl, bir il bundan əvvəl yetişdirilən xərclərin nəticəsidir. Yeni qərarla sözgedən məhsullar yalnız satış zamanı əlavə dəyər vergisindən azad olunurlar. Bu qərarın yem məhsullarının idxalına tətbiqi isə hələ ki gözlənilmir. İlahə Məmmədova, Cavad Qədirov, ARB xəbər. Elə yeri gəlmişkən idxalı əlavə dəyər vergisindən azad edilən xam mal və materialların yeni siyahısı təsdiqlənib. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb, Nazirlər Kabinetinə və Dövlət Gömrük Komitəsinə fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb. Medianın İnkişaf Agentliyi 16 qəzetə maliyyə yardımı ayırıb. Çap mediyası subyektlərinə dəstək layihəsi çərçivəsində elan edilən müsabiqənin nəticələrinə görə həftədə bir nömrəsi maliyyələşdirilən qəzetlərin hər birinə aylıq 5000 manat, həftədə 5 nömrəsi maliyyələşdirilən qəzetlərin hər birinə isə aylıq 15000 manat məbləğində maliyyə yardımı göstəriləcək. İmişlinin Qaralar kənd sakini Nəbi Nuriyevdən danışacağıq. O, İkinci Dünya Müharibəsinin canlı şahididir. Bugün onun 100 yaşı tamam olur. Doğmaları və rayon ictimaiyyətinin nümayəndələri ilə birlikdə yubileyini qeyd edən rayon sakini bir əsrlik həyat yolunu ARB xəbərlə bölüşüb. Nəbi Nuriyev, İmişlinin Qaralar kəndində məskunlaşsa da, əslən Qərbi Azərbaycanın Ved rayonundandır. Bugün o 100 illik yubileyini qeyd edir. Bir əsirlik ömrə sahib olan Nəbi kişi 1942-ci ildə hərbi xidmətə çağırılır. Daha sonra 2-ci Dünya Müharibəsinə qatılır. 20 yaşlarında müharibə iştirakçısına çevrilən qəhrəmanımız keçdiyi döyüş yolunu belə xatırlayır. Bakıdan yığdılar, gəmiyə keçdilər Türkmenistana, Türkmenistan okuruğuna, oradan da bizi Pramoyda'da, Vladivostok şehrine 800 neferdik. Oraya giden de biz. Yani orada gittik. Ben 130. polka düştüm. 4 oğlu, 6 kızı olan Nəbi kişi sayını unuttuğu kadar nəvə ve neticeye sahipti. Ümumiyyətlə götürəndə 70'e yakındı. Nəvə netice, belə kötücə. Kötücəsi de var. Neçə kötücəsi var? Vallahi ben düzü saydım sayamadım. Çattıra bilmedim. Ama kötüzdesin. Şimdi hayatta Allah Teala bir bu yaşı. Özümüzü xeyirxah adam olur. Allah ona uzun ömür, can sağlığı versin. Gördüğünüz kimi hələ də Nəbi kişi çox gümrahdır. Yaxşı danışıq qabiliyyəti var. Müharibə dövrü, hansı cəbhələrdə vuruşduğun. Hətta komandirlərinə qədər bugünkü gün onun yaddaşında həkk olunub. İmişlinin ən yaşlı üzvü olan Nəbi Nuriyevə doğum günündə rayon icra hakimiyyətinin nümayəndələri fəxri fərman da təqdim ediblər. Mirəl Əkbər Hüseynov, Faiq Kərimoğlu, ARB Xəbər. Bəli, can sağlığı arzuluyuruq. Bununla da buraxışımızı yekunlaşdırırıq. Kanalı dəyişməyin. Diqqətinizə görə minnətdarım.